Deyirəm, həmişə kreditdən danışıram. İndi də danışacağım çıxıla. Amma görün bu qiymətə maşın tapa bilərsiniz. Vallah tapa bilməzsiniz. Billah da tapa bilməzsiniz. Heç bundan deyim ki, redkidir. Bu maşınlar özü də 2022-dir. Əsas nə deyim? Bax belə bir avtomobilim var. Özünə təcili pul lazımdır. Gətirsən 20 dəqiqə bizdə kreditdə sağ pul götürsən. Maşın qalır özündən, nömrə dəyişmir. İli 90-cı ildən yuxarı luboy maşın. Keçdik buna. 3000 sahibi yola gedən adamdır. Zəh vursanız vallah münasib alarsınız. 3000 ver gün 17 manatdan. Al ver yoldaşına hədiyyə. iPhone qiymətinədir. Nəm salon göstər də bir dənə nə olar. Dostlar, salonu da geniş, çox gözəl bir maşındır. Həqiqətən məsləhətdir. 2022 motor 1.3 da nəsə 1500, 1300 belə verib təzə təkər alıb. Bu maşına heç nə lazım deyil. Yağın Manat xərci. 1 manat xərcin çıxmayacaq. Yağı da dəyişilir. Ver gəl götür apar sür də. Günü 17 manata. 3000 də qabağı. Profildə nömrə var, buyurub əlaqə saxlayarsınız dostlar. Gözləyirik zəhlərinizi, maşın Yasamaldadır. Bayram qabağı al ver də hədiyyə.